Değerli izleyiciler, en son haber ve diğer informasiyalardan anında haberdar olmak için kanala abone olup, sağda çıkan bildiriş zıngırını aktif edin. Respublika üzrə pensiyaların avqustun 16-sında tam ödənilərək yekunlaşdırılması nəzərdə tutulub. Bu barədə Milli Azad Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Qeyd edilib ki, həmin gün güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin də pensiyaları ödəniləcək.